Yani bak palatkan dinlə baba su diye silah silaha kadar sudur. Sabahlar deyirlər ki silaha bakmırsan. Son günlər sosial şəbəkələrdə əsgərlərin cəbhədən göndərdiyi video görüntülər əməlli başlı müzakirə mövzusuna çevrilib. Kimisi xalqın onlara etdiyi yardımın pulla satıldığını, kimisi ailəsinin ac yalavac qaldığını, kimisi də onlara baxılmadığını deyir. Elə bu görüntülərdə də əsgər hazırki durumlarından narazıçılıq edir. Çardaqda qalan əsgərlər suyun içində yatıb durduqlarını deyirlər. Hətta görüntülərdə 2 gündür qızdırma içində olan əsgərin quru taxta üzərində yatdığını da görürük. Əsgərlər bu vəziyyətə etiraz edib Ali Baş Komandanla yardım istəyirlər. Yani bak palatkan dinlə baba su deyə silaha qədər sudur. Sabahlar deyirlər ki silaha baxmırsan. Allah Allah ya bu belə olmur da. Həqiqətən beləsin olmur. Cənab prezident, azınacaqlı gündəyim, yani hər yerə su verdiklər babudur, deyirlər babunun üstündə yatır. Taxtaları da mən şikayət eləmişəm Müdafiə Nazirliyinə, zəng vurub, adımı da yazdırmışam, ondan sonra veriblər. Əsgərlər yani ağrıyıramsın. Baba əsgərlər, sözlə deyəndə haqqı tələb eləyəndə deyirlər təxribat. Baba əsgər qızdırmadan, yani bu vəziyyətdədir 2 günlük qızdırmanın içindədir. Baba heç kim yatmır, hər yan sudur, qaldır oran suyu çəkim göstərim bunlara. Bu 7000 yeri sudur, bu burada nətər yatsın. And ol Allah'a əlimi qurmuşam buna sıxsam çıxsam. And ol Allah'a, baba əsgərim zorabı yoxdur. Bu əsgər səhər nə giyinsin çıxsın batın peynə. Burada hamı patrol çıxır, nə giyinsin. Sayat